Göyçay rayonunda fərdi yaşayış evi əşyaları ilə birlikdə yanıb. Hadisə rayonun Çayarxı kəndində qeydə alınıb. Kənd sakini Ənvər İsmayılova məxsus ev anidən alovlanıb. Dərhal yanğının söndürülməsi üçün Əraziyyə Fövqəladə Hallar Nazirliyinin Göyçay Dövlət Yanğında Mühafizə hissəsinin 3 yanğın söndürən avtomobili və canlı qüvvəsi cəlb olunub. 336 kvadrat metr evin 146 kvadrat metrlik hissəsi əşyaları ilə birlikdə yanaraq yararsız hala düşüb. Bir de görüp çakka çak çakka çak dedim, vallahi evden ev eşi alışıp yanır. Dedi, zeylem demesem bak. Öyle yazık yürüp söyle gördü, öyle yukarı şefir alışıp yanır. Bundan başka işini görmemişim. Hay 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 millet yığıldı kapıya. Yok hiç ne, hiç ne takılıdır. Ben gün orta uzananda da bütün tokları zadı, gazı zadı hamısını söndürürüm. Gelinim cezeyiz hamısı yandı yukarıda. Kimsa, nesi nəfər idi evdə hatırlandı? Hamımız evdeydik, gəlin, oğul, nəvə, hamımız evdeydik. Heç ara getməmişik. Təxminən bilməz nədən alışır? Toktan alışıb, toktan. Yuxarıda banılan toktan. Güərçinlər vardı orada. Elə deyirdim əmbər, o güərçinləri rədd elə oradan. Onlar görək nə ayıracaq. Zülümlə, ziynətlə teymişik. Heç birimiz heç arada işləmirik. Hadisənin hansı səbəbdən baş verdiyi hələ ki məlum deyil. Yanğın zamanı xəsarət alan olmayıb. Faktla bağlı adəti üzrə araşdırma aparılır. Rəşid Rəsul, Aysman Səlimov, Səs TV, Göyçay.